Azertaş Japonya'nın Azerbaycan'daki sefirliği ile birlikte Japonya-Azerbaycan dostluk iline informasiya desteği gösterecek. Bu mesele ve iki tərəfli əməkdaşlığa dair diğer məqamlar yanvarın 13-də Azertaş'ın idari heyetinin sədri Aslan Aslanov ile Japonya'nın Azerbaycan'daki sefiri Junichi Wada'nın görüşünde müzakirə olunub. Sefirliğin teşebbüsü ile geçirilen görüşte qeyd olunub ki, Azertaş Japonya'nın aparıcı Kyoda ve Digipress haber agentlikleri ile sıx tərəfdaşlıq edir. Əməkdaşlıq həm iki tərəfli form hem de Asiya ve Sakit Okyan Ülkeleri Xəbər Agentlikleri Təşkilatı ve diğer beynəlxalq informasiya qurumları çerçevesinde hayata geçirilir. Bildirilib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın 30 ilə yaxın işğal altında qalan torpaqları 44 günlük müharibə nəticəsində azad edilib. Erməni işğalçıları tərəfindən dağıdılan bu ərazilərdə bərpa quruculuq işlərinə start verilib. Ölkəmizdə mədəniyyət və incisənət sahələrinin inkişafına da xüsusi önəm verilir. Ve birinci vitse prezident Mehriban Əliyevanın geniş fəaliyyəti sayəsində bu istiqamətdə böyük uğurlar qazanılıb. Səfir 2022-ci ildə diplomatik münasibətlərin qurulmasının 30 illiyinin qeyd ediləcəyini diqqətə çatdırıb. İdarə heyətinin sədri Aslan Aslanov qeyd edib ki, Azertaç əməkdaşlıq etdiyi aparıcı informasiya agentlikləri ilə birgə yaxın gələcəkdə bir sıra ölkələrdə Azərbaycanın işğaldan azad olunmuş ərazilərində Ermənistan tərəfindən dağıdılmış abidələri, ibadətgahları və yaşayış yerlərini əks etdirən fotosərgilər təşkil etməyi planlaşdırır. Görüşdə səfirə Azertaçın informasiya, video və foto xidmətləri barədə məlumat verilib. Səfirliyin fəaliyyətinin işıqlandırılması, birgə layihələrin həyata keçirilməsi və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Gülşən Əkbərova, Şakir Qurbanov, Ümbət Məmmədov, Azertaç.